Salam, Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Linebet, dünya üzrə ən yaxşı idman mərci oyunları ətrafında yaradılmış yeni onlayn bookmakerdir. Yüksək koeffisientlər, vaxtı-vaxtında ödənişlər, səxavətli bonuslar və bir çox şeylər sizi Linebetdə gözləyir. Velosipet yarışlarından qaydası döyüşlərə, futboldan xokkeyə kimi özünə idmanın həqiqi bilicisi sayırsansa, bunu Linebetdə sübut et. Qeydiyyatdan keçmək üçün videonun şərh bölməsində olan linki tıklayın və qazanmağa bugündən başlayın. İlk depozitli oyunçu 100 avroya qədər 100%-lik bonus əldə edir. Kanal 13-ün təsisçilərindən olan Əziz Orucovun azadlığının məhdudlaşdırılmasının aradan qaldırılması üçün etdiyi müraciətə bugün Nəsim rayon məhkəməsində nəhayət ki, baxıldı. Hakim Şəlalə Həsənova Ali Məhkəmənin hökmünü qüvvədə saxladı və 3 illik şərti cəzanı ləğv etmədi. Məhkəmədə çıxış edən prokurorsa Əziz Orucovu tərbiyələnməməkdə ittiham etdi. Dövlət ittihamçısı Rauf Malışova tərbiyə vermək lazımdır ki, məhkəmələrdə bir də o sözü işlətməsin və danışıqlarında daha korrekt olsun. Bu arada hakim Şəlalə Həsənova həmin Şəlalə Həsənovadır ki, 2017-ci ildə heç bir əsas sübut olmadan Əziz Orucova 30 sutka həbs cəzası vermişdi. Mətbuat azadlığı. Azərbaycanda yalnız vərəq üstündə olan, reallıqda isə heç kimin görmədiyi bir məfhum. Nə qədər mübarizə aparsaq, nə qədər yazsaq, çəksək də mətbuatda təzyiqlər bitmir ki, bitmir. Bugün bu təzyiqin növbəti nümunəsinin şahid olduq. Nəsim rayon məhkəməsində hakim Şəlalə Həsənovanın sədrliyi ilə Azərbaycanın ilk internet televiziyası olan Kanal 13-ün təsisçilərindən Əziz Orucovun azadlığın məhdudlaşdırılması cəzasının ləğv olunması üçün verdiyi müraciətə baxıldı. Neçə dəfə təxirə salınan məhkəmə nəhayət ki, baş tutdu. Amma gözlənildiyi kimi, məhkəmə islahatlarının vərəq üstündə qaldığı və mediaya baskıların dayanmadığı bir daha öz sübutunu tapdı. Hələ 2017-ci ildə Əziz Orucova qarşı qərəzin son nəticəsi olaraq ona cəza kəsilməsinin müəllifi olan hakim Şəlalə Həsənova qərarını açıqladı və Əziz Orucovun müraciəti rədd edildi. Bugün Nəsimi rayon məhkəməsində Şəlalə Həsənovanın sədrliyi ilə növbəti məhkəmə prosesim baş tutdu. Mənim müraciətim şərti azadlığın, 3 il verilmiş olan şərti azadlığın aradan qaldırılması ilə bağlıdır və Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən cəza müddətinin yarısı bitdikdən sonra bununla bağlı mənim konstitusion hüquqlarım yaranır ki, mən müraciət edə bilərəm. Hansı ki, mənə qarşı açılmış olan cinayət işi sırf siyasi xarakter daşımışdı və mənim etmədiyim əməllərə görə mənim məhkumluq həyatı yaşamışam. Amma bütün bunların hamısına rəğmən, indi şərti cəzada olduğum müddət ərzində belə üzərimə qoyulmuş olan öhdəliklər, hansı ki, bu öhdəliklər nədən ibarətdir? Məhkəmə icraçısı ilə mütəmadi əlaqədə olmaq, onun çağırışlarına vaxtı-vaxtında getmək, hər hansısa bir qayda və qanun pozuntusuna yol verməmək, hansı ki, mən həyata boyu heç bir qayda və qanun pozuntusuna yol verən insan deyiləm. Bunu məhkəmə prosesi zamanı məhkəmə icraçısı qeyd elədi ki, vaxtı-vaxtında çağırışlara gəlibdir. Məhkəmədə dövlət ittihamçısı Rauf Malışovun səsləndirdiyi Əziz Orucov islah olunaraq tərbiyələnməyib, fikri isə özündə Əziz Orucovun timsalında Kanal 13-ə olan antipatiyanın və qərəzin bariz nümunəsidir. Kiçik uşağa belə yaraşmayacaq bu tərbiyələnməyib ifadəsi Rauf Malışovun yəqin ki, yaşının soyadı qədər az yaşlı olduğundan xəbər verir. Çünki dövlət ittihamçısının bu ifadələrlə məhkəmədə çıxışı özü tərbiyəsizlikdən xəbər verir. Amma burada bir məqam var. Tərbiyəsiz kimdir? Dövlət ittihamını təmsil edərək məhkəmədə nə danışdığının fərqinə varmayan Rauf Malışov, yoxsa minlərlə savadlı tələbə yetişdirən bir müəllimin min bir əziyyətlə böyütdüyü vətənpərvər övlad,
illərini Azərbaycan mediasına həsr edən, millərlə vətəndaşın dərdinə şərik olan, saxta ittihamlarla gəncliyinin ən gözəl dövrünü dəmir barmaqlıqlar arasında keçirən Əziz Orucov düşünməyə dəyər, cənablar. Odur ki, düşünün. Hökmdən əvvəl mənim diqqətimi daha çox çəkən bir məqam ondan ibarət oldu ki, dövlət ittihamçısı Malışov soyadlı dövlət ittihamçısına söz verilərkən Rauf Malışov, səhv eləmirəmsə, adı soyadı Rauf Malışov olan dövlət ittihamçısı dedi ki, Əziz Orucov islah olunaraq tərbiyələnməyib. O məni bununla tərbiyəsiz hesab eləyir. Və mən bildirmək istəyirəm ki, nə cəmiyyətə, nə fərdlərə, nə insanlığa qarşı heç bir zaman tərbiyəsiz hərəkətə mən yol verməmişəm. Amma bu sözü mənə qarşı demək özü bir tərbiyəsizlikdir. Tərbiyəsizlik nümayiş elətdirirlər bugün məhkəmələrdə. Çünki Azərbaycan bütün məhkəmə sistemi hamısı çirkabın içində batır. Kanal 13 tərəfindən keçirilmiş olan sorğuda bir gündə 13 min insan iştirak edib və bütün onların 13 min insanın 95%-i Azərbaycanda olan məhkəmə sistemindən narazıdır və məhkəmələrin korrupsiya içərisində olduğunu deyirlər. Bu da onun bariz nümunələrindən biridir ki, bugünləri Azərbaycanda məhkəmə ədalətli bir qərar verə bilmir. Hansı ki, Şəlalə xanım mənim inzibati həbs olunduğum vaxtı may ayının 2-si 2017-ci ildə məni ən birinci polisə müqavimətlə cəzalandıran hakim idi. Zatən mənim işim ona göndəriləndə mən bilirdim ki, bu məhkəmə ədalətli ola bilməz. Amma mən ümid eləyirdim ki, Şəlalə xanım eləmiş olduğu səhvini düzəldər. Ona şans verilirdi ki, onun səhvlərini düzəltsin. Amma Şəlalə xanım yenə də üstünə gedərəkdən bu hərəkət eləyir. 3 dəfə təxirə salından sonra 4-cü dəfə yenə də öz hökmünü gözləyirdi ki, nəsə deyilsin və yaxud deyilməsin. Çünki müstəqil qərar verməkdə aciz insandır. Azərbaycanın adını biabır eləyirlər. O həddə gətirib çatdırırlar ki, ölkə başçısı deyir, ölkədə vəziyyət dözülməz həddədir. Bu, məhz bu insanları eləyirlər. Məhz bunlardırlar ki, ölkədə təxribatçılığa, separatçılığa, cəmiyyətlə dövləti üz-üzə qoymağa xidmət eləyir bu insanlar. Hüquqi müstəvidə hələ ki, bizim görəcəyimiz işlər ondan ibarətdir ki, birinci məhkəmə instansiyasında məhkəmənin qərarının apellyasiya şikayəti vermək imkanımız var. Apellyasiya şikayəti verəcəyik və apellyasiya şikayətindən sonra Avropa məhkəməsinə gedir bu. Çünki Azərbaycanda məhkəmələri o həddə gətirib çatdırırlar ki, gərək Avropa məhkəmələri deyək ki, Azərbaycanda kiminsə haqqı pozulur və ona təzminat ödənilsin. Məhz ölkədə bunu istəyirlər. Əziz bəy, bir müddət öncə Meydan TV və Azadlıq Radiosunun əməkdaşlarının da məhkəmə prosesi oldu və onlara ölkədən çıxışına tətbiq olunan qadağa ləğv olundu. Amma sizin misalınızda bu qadağa nəyə görəsə qərəzli şəkildə belə deyək, tətbiq edilmədi. Bu qərəzin səbəbi sizcə nədədir? Köhnə qvardiyadan qalmış olanlar hələ də ölkəni uçurma çəkərək məhv olmağa sürüklüyür, öz ardlarınıza istəyirlər ki, ölkəni də məhv eləsinlər bunlar. Uzun illər, 25 ildən daha artıq bir müddət ərzində postlarında bərqərar olmuş insanlar indi rahatçılıqla nələrsə təhvil verib gedərlərmi? Onlar ölkəni məhv eləmək istəyirlər və məhv eləmək üçün əllərində olan bütün imkanların hamısından istifadə edirlər. O imkanlardan istifadə eləyərək də şəxsən mənə qarşı qərəz yürüdülür. Digər media qurumlarından müqayisədə mənə qarşı qərəz daha sərt və aqressivdir. Azərbaycanda mətbuatı boğmaqla, azad söz haqqını insanların əlindən almaqla, insanların bütün dirəndiyi məsələlərin hamısında ədaləti məhkəmədə axtarmaq təfəkkürünü dibindən qaşıyıb ataraq imkan vermək istəmirlər ki, Azərbaycanda insanlar cəmiyyət olaraq öz dövlətlərinə inana bilsinlər. Çünki cəmiyyətlə dövlət arasında yaradılmış olan uçurum günbəgün dərinləşməkdədir. Bu da ki, heç şübhəsiz ki, Azərbaycana xoş gələcək vəd eləmir. Bugün nəhayət ki, çoxdan gözlənilən görüş baş tutdu. Müxalif siyasi partiyaların rəhbərləri Müsavat Partiyasının qərargahında bir masa ətrafında toplaşdı. Ölkədəki son ictimai-siyasi durumu müzakirə etdi. Lakin bu görüşü müxalifətin zirvə görüşü adlandırmaq olmazdı, çünki dərmin masa ətrafında bütün müxalif partiyaların rəhbərlərini görmək mümkün olmadı. Müsavat Partiyasının qərargahında siyasi partiya liderlərinin və siyasətçilərin iştirakı ilə dəyirmi masa keçirilib.
Müsavat Partiyası Başqanı Arif Acılanın təşəbbüsü ilə baş tutan tədbirin media açıq olan hissəsində iştirakçılar media üçün tədbirlə bağlı məlumatlar veriblər. Tədbiri Arif Acılı açıb dərmi masada Azərbaycandakı ictimai-siyasi durum və mövcud vəziyyətdən çıxış yolları müzakirə olunub. Tədbirin media açıq olan hissəsində əlifba sırasına uyğun olaraq dərmi masa iştirakçıları çıxış ediblər. Tədbirdə Müsavat Partiyası Başqanı, habelə Sabiq Səhiyyə Naziri Əli İnsanov, ex-Müsavat Başqanı isə Qəmbər, AXÇP sədri Əli Kərimli, Turan İnformasiya Agentliyinin rəhbəri Mehman Əliyev, politolog Hikmət Hacızadə iştirak ediblər. Qeyd edək ki, Cəmil Həsənli hazırda ABŞ-da olduğundan tədbirə qatıla bilməyib, ancaq Real Hərəkatının sədri İlqar Məmmədovun müxalifətin dərmi masasına qatılmamasının səbəbi məlum deyil. Partiyanın lideri İsa bəyə təşəkkür edirəm. İştirakçılar bir daha yenidən görünən çoxşadan biz qısaca büyünkü durum və ediləcək işlər var mı danışmaqdır. Mən demək istəyirdim ki, bizim durum olduqca ağır. Deyərdim ki, bərbat vəziyyətlərdir. Ölkədə ictimai, siyasi, hətta diplomatik durum belə o qədər acınacaqlı vəziyyətdədir ki, bizim buyurun bir yerə yığışmağımız, bir eyni fikirdə olmamız və qərarlar qəbul edəcəyimiz lazımdır. Hesab edirəm, bu Azərbaycan xalqının sosial sifarişidir. Biz xalqın dediyinə, onun istəyinə, onun arzularına əməl etməliyik. Real Partiyası məclis və idarə heyətini buraxdı. Yaxın günlərdə Real Partiyasının qurultayı keçiriləcək. Bu barədə İrkin Qədirli məlumat yayıb. Yeni qurultayda yeni nizamnamə qəbul olunacaq. Qurultaya qədərsə partiyanı sədr tək başına idarə edəcək. Real Məclisinin qərarına görə Realın hazırki idarə etmə qurumlarından ikisi məclis və idarə heyəti buraxıldı. Partiya yeni qurultaya gedir. Qurultaya gedər partiyanı sədr idarə edəcək, yəni qurultayda yeni nizamnamə qəbul olunacaq. Bu sözləri Erkin Qədirli sosial şəbəkədə yazıb. O bildirib ki, partiyanın birinci qurultayında qəbul olunmuş nizamnamənin başlıca məqsədi riskləri azaltmaq, onları səmərəli idarə etmək olub. Həmin dönəmdə İlqar Məmmədov hələ həbsdə idi və nə zaman azadlığa çıxacağı bəlli deyildi. İlqar Məmmədova qanunsuz və ədalətsiz olaraq verilmiş cəzanın müddəti başa çatana qədər ikinci qurultayın vaxtı gələcəkdir. Bugün İlqar Məmmədov azadlıqdadır. Qarşıdan parlament seçkiləri gəlir indiki durumda. Partiyanın strategiyası riskləri azaltmaq deyil, uğur qazanmaq olmalıdır. Bu, daha çevik idarə etməni tələb edir, deyə Elkin Qədirli yazıb. Elkin Qədirlinin sözlərinə görə, Realın birinci qurultayında o, sədrin qurultay tərəfindən deyil, idarə heyəti tərəfindən seçilməsini təklif edib nizamnamənin layihəsinə qarşı çıxıb. İlqar Məmmədovun özü də sədrin qurultay tərəfindən seçilməsi təklif fikrini dəstəkləmişdi. Bugün İlqar Məmmədov fikrini dəyişib. Onun yeni təklifi Erkin Qədirlinin o zamanki təklifinin eyni olsa da, sədrin qurultay tərəfindən birbaşa seçilməməsi məsələsində ona oxşardır. Sədr partiyanın ayrıca idarə etmə qurumu olmamalıdır. O, bərabərlər arasında birinci olmalıdır, deyə Erkin Qədirli yazıb. Heydər Əliyev fondu Oqtay Gülalıyevin müalicəsini öz üzərinə götürüb. Hüquq müdafiəçisinin müalicəsi üçün Türkiyədən həkimlər dəvət olunub. Qəzadan sonra Oqtay Gülalıyevdə beyin əzilməsi baş verib, beyin qişasında əzilmə olub. Sərt qişanın altında 3 yerdə hematoma, yəni qan yığılması əmələ gəlib. Əməliyyat zamanı hematoma çıxarılıb, amma beyin ödəmi qalır. Bu səbəbdən Türkiyəli mütəxəssislər də Oqtay Gülalıyevin sağalacağına tam zəmanət verə bilmirlər. Heydər Əliyev fondu komada olan hüquq müdafiəçisi Oqtay Gülalıyevin müalicəsini öz üzərinə götürüb, Türkiyədən mütəxəssislər dəvət olunub. Bu barədə hüquq müdafiəçisinin həyat yoldaşı məlumat verib. Onun sözlərinə görə Türkiyəli həkimlər Oqtay Gülalıyevin vəziyyətinin ağır kritik olduğunu deyiblər, bildiriblər ki, müalicəsini Türkiyədə davam etdirə bilərlər, ancaq sağalmasına tam zəmanət verilmir. Freedom House Hüquq Müdafiə Təşkilatı dünya ölkələrində internet azadlığı ilə bağlı növbəti illik reytingi dərc edib.
Azərbaycan 66 pilləli reyting cədvəlində 45-ci yerdə qərarlaşıb. Qafqazın ən güclü və inkişaf etmiş ölkəsi iddiası ilə döysək də, Ermənistan və Gürcüstanı bir türlü çata bilmirik. Hesabatda Ermənistan və Gürcüstan internetin azad olduğu ölkələr siyasındadır. Hesabatda həmçinin Azərbaycanda dəfələrlə internet rabitə kanallarının kəsilməsi, onlarla yerli və beynəlxalq saytların bloklanması, sosial şəbəkələrə çıxışın məhdudlaşdırılması barədə də məlumat dərc olunub. Xatırladaq ki, Kanal 13-ün saytı da heç bir əsas olmadan 2017-ci ildən bloklanıb. Freedom House hüquq müdafiə təşkilatı dünya ölkələrində internet azadlığı ilə bağlı növbəti illik reytingi dərc edib. Dünyada internet azadlığını ən çox pozan ölkə Çin olaraq qalır. Bu zaman MDB ölkələri bu sahədə ondan çox da geri qalmır. Keçmiş SSR ölkələrindən Baltik ölkələrdən başqa, bugün yalnız Ermənistanda və Gürcüstanda internet azadlığı var, Freedom House belə yazıb. Qırğızstanda və Ukraynada internet qismən azad, Azərbaycan, Belarus, Qazaxıstan, Rusiya və Özbəkistanda qeyri-azaddır. Ermənistan və Gürcüstan hesabatda müvafiq olaraq 10 və 13-cü yerləri tutublar, Azərbaycan isə 45-ci yerdədir. Azərbaycan haqqında hissədə deyilir ki, ölkədə dəfələrlə internet rabitə kanalları kəsilib, onlarla yerli və beynəlxalq sayt bloklanıb, sosial şəbəkələrə çıxış məhdudlaşdırılıb. Bütün bunlar hakimiyyətdən narazı olan səsləri susturmaq və fəalların sosial şəbəkələr vasitəsilə etirazlara səfərbər olmasına mane olmaq məqsədi ilə edilib. Əsas problemlər sırasında aşağıdakılar qeyd edilib. 2018-ci ilin dekabrında məhkəmə hakimiyyətin bir neçə onlayn medianın bloklanması haqda əvvəlki qərarını təsdiq edib. Müstəqil xəbər saytları və müxalif fəallar prezident seçkilərindən əvvəl və sonra kiber hücumlardan əziyyət çəkib. Qanunvericiliyə edilmiş düzəlişlər qanunsuz məlumat nəşrinə görə cərmələri artırıb. Çoxsaylı jurnalistlər, blogerlər və sosial şəbəkə istifadəçiləri onlayn fəaliyyətlərinə görə saxlanılıb. Onlar arasında 6 ilə qədər azadlıqdan məhrum etmə cəzasına məhkum edilənlər də var. Hesabatda yuxarıda qeyd edilən pozuntuları təsdiq edən onlarla nümunə göstərilib. Freedom House dünyada şəbəkə istifadəçilərinin 87%-nin yaşadığı 65 ölkəni araşdırıb. Bu ölkələrin 40-ında istifadəçilərin izlənməsi proqramlarından istifadə olunur. İnternetdən istifadə imkanları səviyyəsinə görə ölkələrin reytingi isə belə qeyd olunub. 1-ci yerdə İslandiya, 2-ci yerdə Estoniya, 3-cü yerdə Kanada, 4-cü yerdə Almaniya, 5-ci yerdə Avstraliya, 6-cı yerdə Böyük Britaniya, 7-ci yerdə ABŞ, 10-cu yerdə Gürcüstan, 13-cü yerdə Ermənistan, sonuncu yerlərdə, yəni 22-ci yerdə Qırğızstan, 33-cü yerdə Ukrayna, 45-ci yerdə Azərbaycan, 48-ci yerdə Belarus, 50-ci yerdə Qazaxıstan, 51-ci yerdə Rusiya, 58-ci yerdə Özbəkistan, 64-cü yerdə İran və 65-ci yerdə Çin qərarlaşıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.